sənə sonu, səni saxlayacaq gözlərimizi. İlk görüş yerində demişdim ona, sən məndən təhsilə məhəbbətisin. Səni saxlayacaq gözlərimizi. Sönməz eşkimizi alışan odur, dünyanı isidir məhəbbət odur, sevgimizi yaşadan da vaxt odur, saçlar küləyində, boyun da bəstə, səni saxlayacaq gözlərimizi. Mən varamsa teyirin görməz ardənin, eyşəni sən yaşa, eyşəni qızı. Ömürlü mənim sən atmaram səni, yüz gözəl yığılıb gəlsə də dəstə, təkcə səni saxlayacaq gözlərimizi. Gözümü gözümdən çəkmirsən. Nədən? Gözün gözlərimdən nə çəkəsən? Eşq olsun. Eşəm, körün istəyirsən, verərəm, ancaq ürək körünümdən qəm çəkəsən. Aqlama taqətin dizinə gəlsin. Düz yeri gələnlər izinə gəlsin. Zalım, aqlın varı yazının özünə gəlsin. Ruhun bu sərxoşdan Elləri sınayar elin mərdini, yaman oyuncu deyib verməz nərdini. Şairdi həq yazan şirin dərdini, bax kimdir cürəti, kəm çəkəsidir. Yer gedə oğlan, gözün gözlərindən nə çəkəsidir? Mən sənin adına bir namə yazdım. Verdim küləhlərə aparanmadı. Satırlar ürəyim ürəyimdəsən, səni varlığımdan qoparanmadan. Mən sənin adına bir namə yazdım, dedim axar sevdər, apar naməni. Yarım səhəng ilə su götürəndə, elə zənn etdim ki, apar naməni. Mən sənin adına bir namə yazdım, o namə mənim üçün qızıldan baha. Odur mənim bu gününün sevinci, ondan arzularım baxır sabaha. Mən sənin adına bir namə yazdım. On ana otağa nur diləyirdim. Hər şeyi gözümdə gözəlləşdirib, o namə hər kəsə yar diləyirdim. Eyşan sənin üçün bir namə yazdı. Ürəyi döyünür satırlarında, kaşı heç vaxt solmaya, rəngi qaçmaya, bircə namənin də səhvəllərin, bircə namənin də səhvəllərin. Görüş yerimizi ziyarət etdi. Yaman, qərib idi görüşməz. Göylərdən mələklər inib gələrdi, hər dəfə səni ilə görüşəndə biz. Bu dəfə tək gittim, sən gəlməmişdin. Bir bülbül ah ilə fəhan edirdi. Bir çiçək solmuşdu susuzluğundan, sevgidən sevgiyə üsyan edirdi. Torpaq da quruyub çat-çat olmuşdu. Yağış dilənirdi buludlar yazı. Bulud gizlənmişdi günəş qalında. Yağış çiləmirdi bircə damlacıq. Torpaq suya həsbət. Mən sənə həsbət. Torpaq suya həsrət, mən sənə həsrət. Həsrəti həsrətə bağlayıb gəldim. Gözümü söykədim ayaq izinə. Gözümü söykədim ayaq izinə. Suvardım torpağı, ağlayıb gəldim. Suvardım torpağı, ağlayıb gəldim. Zaten hamı ürəkli almışdı ya. Var ama. Yadında mı? O sonuncu görüşdə sən unut demişdin. Unudan mı? Mən kimi günahkar sayım bu işdə, bu eşqin oduna gizli yanmadım, sən unut demişdin. Unudan mı? Bu yolda şeytana daş atmaq üçün, hicranı qısaldan boşaltmaq üçün, səni ürəyimdə yaşatmaq üçün, qəlbimə nə gəldin dedim, danmadım, sən unut demişdin. Onu da atma. Sənsiz bahar mənə qarlı qış günüm. Yaraşmaz beşikə yural qış günüm. Unutmaq sənin üçün asanmış günüm. Unutdun eyşəmi, mən inanmadım.
sən unut demişdin. Onu qanma unut. Sən unut demişdin, onu qanma unut. Cığatəyə xanım almışlayan. İlman. Bu cavabını verməsə verə bilərlər. Deyirsən, yanına düşürəm deyir. Heç kəsdə. Deyirsən, yanına düşürəm deyir. Sən mənim yanımda həmişə varsan. Var olasın. Açılıb solmayan gülün, çiçəyin, təbiyyət könlümdə bir ilbaharsan. Deyirsən, yanına düşürəm deyir. Yanımın qəribə bir yandaşı var. Səni düşündükcə yanaqlarıma, gözümdən süzülən yaş yanışlar. Deyirsən, yanına düşürəm deyir. Ya. Güzgüyə baxıram, səni görürəm. Gözümə köçmüsən sən həmişəli, özgəyə baxıram, səni görürəm. Deyirsən, yanına düşürəm. Çıxar, çıxart bu sualı yanından daha. Səni yaddaşımdan çıxarmaq üçün, səni yaddaşımdan çıxarmaq üçün hər gün, hər gün, hər saat, hər gün yalvarıram onu dərgaha, hər gün yalvarıram onu dərgaha. Var olsun Cəhətən, var olsun. Eşk olsun. Teşəkkürlər. Biz hastalıkta gedirik o tarafa, sevgi insan üçün ömrün günəşi. Sevgi hər kəs üçün anılır bir-bir. Sevən var bir gündə sevir birləşir, sevən var illər hikayə olabilir. Allah sizi var, evet. Niyansa, niyə sözləri alışmanızla?